Hər kəsi salam, kanalımıza xoş gəlmişsiniz. Əməkdar artist Nigar Şabonovanın nişanlısı ilə ayrılma xəbəri gündəmə bomba kimi düşüb. Nişanlısından sonra Nigar Şabonova da açıqlama verib. Sözü gedən foto və videonu sizlərə təqdim edirik. Buyurun, izləyin. Səhər belə xəbər almağıma çox pis olmuşam, çünki mənə yaraşmayan antireklam mənə lazım deyil. Ağızdan yerlər alsın, bəli, şəkillərimi Instagramda silmişim, çünki nəfsə inanmırdım, amma nəfsə inandım ki, arada bəzi söz-söhbətlər başladı olmağa. Biz də düşündük ki, böyük nişan olar, zaks olar, ondan sonra professional şəkillər, professional video olaraq paylaşaram səhifəmdə və saytlar təbii ki, paylaşar bunu. Dostlarımdan da xahiş edirəm ki, saytlardan bu xəbəri silsinlər. Mən nişanımdan çox xoşbəxtəm, hər şey çox gözəldir. Qürur duyuram ki, mən hərbiçi xanımıyam.